Salam, hər vaxtınız xeyir olsun. Az öncə baxırıq, TikTokda Sevinç Sadıqova səhifəsi bağlanıb. Onsuz da biz son vaxtlar Sevinç Sadıqova səhifəsindən TikTokda ancaq siyasi məqsədlər üçün istifadə olunurdu, belə deyək. YouTube'dan atılırdı videolar və yaxud da ki, canlı yayımlar açılırdı. Bunlar da gözləyirlər. Müəyyən qədər kütlə toplansın, abunə artsın, bağlansın. Deyirəm, necə olur ki, biri qoyur qabağına qazanla yemək yeyir, ləyaqətsizlikdən danışır, pozunluqdan danışır. Biri girir ayaq yoluna, açıq qoyur, oturur unitazda, üzr istəyirəm hər kəsdən. Fikir verin, mən onu deyəndə utanıram belə. Orada canlını qoyub, oturur orada, layıqlar gəlir, onları heç altından tənqidi fikir yazmırlar, filan yazmırlar. Belə heç şey eləmirlər. Əksinə onlara Ağşəhərdə ev verirlər, maşınlar verirlər, nə bilim, neyirlər, şərait qururlar. Amma Azərbaycanda kişiləri həbs edirlər. Kim ki tənqid edir İlham Əliyevi, şərəfsizlikdə, namussuzluqda tənqid edir, Vilayət Eyvazovu, Əlin Ağayevi alçalıqda tənqid edir. Onların əksinə problem yaradılar, həbs edirlər. Amma digərlərinə orada namussuzluğu reklam edənlərə ev verirlər, dediyim kimi maşın. Azərbaycan xalqının milyardlarını, büdcənin milyardlarını paylayırlar, işi də verirlər, sokarlar vasitəsilə Gürcüstanda, İsveçrədə, Bakı, Ceyhan, Tiflis, Ceyhan, Türkiyə hər barelindən $1 27 sent pul götürür, Putinə verirlər, ona verirlər. Bütün iğrənc, öz hakimiyyətləri saxlamaq üçün iğrənc vasitələrə pul verirlər. Amma ölüm olsun, ölün də İlham Əliyev, sən xalqın pulunu xərcləyib hər şey elə bilirsən. Evladlarını heç xoşbəxt elə bilmirsən, gözünü bərəldənlərin gözünü yığa bilmirsən. Allahın işidir deyə bilərəm. Amma Allahın işi söhbəti yoxdur. Allah heç kimə pislik verməz. Hamısı məsələn, biri həbsxanada tutulur, Allahın işi deyil, biri ölür, Allahın işidir, birinə suiqasd olunur, Allahın işidir, tərtər iş Allahın üstünə atmaq lazım deyil. Bax, fikir ver, pulla hər şey eləyirsən, namusunu ala bilmirsən, namusunu bərpa edə bilmirsən, əlindən getmiş namusunu, şərəfini, vicdanını, ləyaqətini, hər qürurunu ala bilmirsən. Hər şey ala bilirsən o pula. Sındırırsan, alırsan, dağıdırsan. Bundan sonra toxunacam ailənizə. Mən sizə dedim ki, ailə toxunmayın, kişi olun. Amma heyf ki, nə Əlim Ağayev kişi olmağı bacardı istədi, nə vilayət, nə Kamran, nə İlham. Çünki onlara kişilik lazımdır, onlara vəzifə, pul, hakimiyyət lazımdır. Olsun. Bizə lazımdır ləyaqət, şərəf, vicdan, mənəviyyat. Amma yenə də onu saxlamaq şərtilə, biz yenə də sizin qabağınızda, sizinlə özünüzə uyğun tərzdə, vicdansız, namussuzcasına çıxacaq. Bizim polislər yaxşı işləyir, əladır. 100 manat ver polisə, bütün ölkəni xaraba qoydu, göz yumadılar. 20 manat ver küçədə nə saat dilənçilik, dilənçi polisləri, dilənçi görmürük, hər kəs tanımır. Siz onu uzaylılara, siz onu marsdaşlara deyərlərsiniz. Bütün dünya və Azərbaycanda hər kəs tanıyır. Baxmayaraq ki, indi bəzi vicdansızlarımız var, 10 manat alır. O günləri video paylaşmışam, Kürdəxanda deyirəm, Kürdəmirdə, üzr istəyirəm, Kürdəmirdə olan məsələni atmışam video. Gecə baxıram səhərə qədər bir 10-15 altından rəy yazılıb. Şəhər sağ ol, özü qoru falan. Səhər durdum, yarım saatın içində 650 dənə rəy yazıldılar. Əfqan dediyi həqiqət əks etdirmir, nə bilim, polislərimiz şanlıdır, polislərimiz belədir. Polisimiz hamı tanır. Mənim düşmənçilim yoxdur, polisimiz hamı tanır da, qarnını otarıb, dönərxanadan zəqqumlanan, küçədən yəni mənə yox. Sadəcə burada söhbət onun tərifdən getmir. Bu iş peşə tapılır zəndən. Yəqin ki, buradan pul sirirlər, yeyirlər. Yəqin ki, yuxarıda şeylər ki, mən milyonlar ayrılır. Yəni, mən bunu elədim. Əfqanın yazısının altına girdik, 10 dənə yazdıq. Buradan pul alırlar. Ölüm olsun. Mənim öz haqqım. Avropa deyir belənçi. Yəni, söhbət bizim vətənimiz, dövlətimiz falan deyil. Burada biz İlhamın hakimiyyətinin tənqidlərində girib şərəfini, namusunu 10 manata satanlar, girirsən, baxsan, saxta profilindən Əfqan yalandır. Əfqan yalandır. Azərbaycanda xəstəxana pullu deyil, məktəblərdə rüşvət alınmır, polisli işgəncə vermir, yalan deyirəm, düz deyil. Mən deyirəm ki, vicdanın şərəfin olsun, sokarın benzini olmayan ölkələr, ölkədə 3-5 min euro maaş alırlar, qəşəng insan kimi dolanırlar. Bizim əlimizdə hər bir şəraiti olan ölkən, hər bir sərvəti olan ölkədə, niyə biz kişi kimi haqqımızı tələb edib ala bilmirik, trolluq edib, şərəfsizləyib, pul, ac olan xalq acıdır, sürünür. Pensiya yoxdur, yaşı qalxırlar, 250 yaş az qaldırsınlar, yəni pensiya almayın da, uşaq pulu vermirlər. Pensiyanı da mədəni formada vermək istəmirlər, qaldırırlar 80-90 yaşa kimi, amma gəl pensiya vermir, dediyim kimi, uşaq pulu vermir, uşaq pulunu vermir, əskər aparır. Pensiya vermir, pensiya öləndə sabah kəfən pulu dəfn eləmək üçün pul, 500 manat pul istəyir yer pulu, rəsmi formada.
Dediyim kimi, baxıram Sevinç Sadıqova vururam gəlmir. Sevincin adına o qədər saxtamış. Sevinç Sadıqova 0, Sevinç Sadıqova 30, 40, 51, Sevinç Sadıqova nə qədər saxta profil açarlar. Dediyim kimi, bu Azərbaycanda nə ediblər? Yəqin ki, mənim ağzım yaxşı tanıyıblar da. Qəfəsdə ac saxlayırlar şişirləri, pələngləri. Ben de özümüzü caldıram da, başka şey demirəm. Ac saxlayan pələnglərə bir parça ət atırlar. Pələnglər bir-birini qırır, bir-birini dişləyirlər falan. O bir parça ətsin qırğın gedir. Necə ki düz edirlər bunlar. Necə ki Elçibəy xalqı sevirdi, xalqı düşünürdü. Keçibəydi. Niyə? Çünki xalqa azadlıq verirdi. Keçibəydi. Amma buna fikir verirsən, qorxumuzdan biridir ki ulu öndər, biridir ki namusumu onun ayağının altına atmışam. O xanış var idi ilerişdə. O şimdi tək başqalarının adını demək istəmirəm də. O da biridir nəvin olsun, biridir elə doğmayan nəticün olsun, prezident biz ona. Yəni özümüzü qırmışıq, yaltaqlıq üstündə, sabunluq üstündə. O da növbəyə durmuşuq az qala ki, nədir. Çünki əzir bizi. Bizi sevəni yox, bizi şeylərini biz həmişə hörmət edib qədrini bildiyi şeydir. Neynə olsun. Bağlasınlar TikTok'u, YouTube'u falan. Buradan bağlayacaq, oradan gələcək. Bax, Lenin inqilabı vaxtı internet yox idi, YouTube yox idi, Facebook sosial şəbəkə yox idi. Pişəbəri inqilabı vaxtı yox idi. Məmməd Əmin Rəsulzadənin vaxtında internet falan yox idi. Görürsünüz ki, inqilablar falanlar gör hara gəldi çıxdı. Yəni mənim əgər ləyaqətim yoxdursa, məni zorla İlham Əliyev kimi kişi ol deyə də kişi elə bilməsin. Necə mən dedim ki, ailə toxuma falan. Əli Nağıyev, sənin əlində obyektlər milyonlar ola bilər. 60-amlar, villalar falanlar şeydə, YouTube'da falan da var. Vilayət Eyvazov, sən işgəncə verə bilərsən, narkobaronlardan pul ala bilərsən, pozğunxanalar işlədə bilərsən. Amma pul verib vicdanlı ala bilməzsən, namus ala bilməzsən, şərəf ala bilməzsən. İndi nə deyirsən? Əlimə keçirdin Əfqan, gələrdim bandat dilə. Kişi sənə mən, siz bandatdılar xayinsiniz, siz Detixan Padvanlar xayin olabilirsiniz, siz Sokarar xayin olabilirsiniz, siz milyonlardan xayin olabilirsiniz. Amma biz ancaq öz cəsarətimizə, öz vicdanımıza, öz kişiliyimizə, öz ləyaqətimizə arxayın ol. Qorxmuruq ki sizdən. Mən Bakıda da adam var deyə, Bakıda da olanda 40 dəfə dedim bandat dildə ora bura. İlham Əliyevi 40 dəfə bəyləri, hamısını 40 dəfə deyirdim. Orada da deyirdim tuturdu, sürürdü. Bax burada da deyirəm İvanaşvili quldurdu, Kabaketsən müqəvvadır. Bunlar budur. Burada hara çatdım deyirəm ona. Sizin əlinizdə xalqın büdcənin pulu var, onunla belə o pula şərəf, ləyaqət, vicdan, namus ala bilmirsiniz. Cəsarət ala bilmirsiniz. Ləyaqətli ailə ala bilmirsiniz. Biriniz arvadınızı güclə Parisdən nə bilim, kişi ilə tutursunuz, məcbur Elmar Hüseynovu güllələyirsiniz. Biri nə bilim qızı o dəridən tutursunuz. Biriniz şükür Allah ki bizim namuslu, qeyrətli bütöv ailəmiz var. Pərən-pərçi parça salmağa çalışırsınız. Şantaj edirsiniz, niyə edirsiniz? Məhv elə bilmirsiniz ki. Çünki ailənin bütövlüyü var, ailənin namusu var, əqidəsi var, vicdanı var, ləyaqəti var. Sizin kimi hər şeyi pul üstündə, vəzifə kreslosunda qurmamışıq. Arvadlarınızın biri nə bilim, dedim kimi də. Utanıram bu söz deməyə, amma məcburam mən bunu deyirəm. Elmar Hüseynovu öldürürsünüz, biri nə bilim bunu ki, adamlar var ya, gəlib evdə nə bilim, gör, ailəsini tutur, onu öldürür, bunu öldürür. Yenə deyirəm, bundan sonra artıq mən də şey edəcəm. Nə oldu elə, namus, vicdan elə mən deyirəm, inşallah bizdə var. İlham Əliyevə də, Əli Nağıyevə də namus, şərəf, vicdan, vilayətə də öyrətməyə çalışır. Öyrənmək istəmir. Çünki niyə? O pulu üstünlükdür, pula üstünlük verir. Xalqın puluyla da 3-4 dənə troll, ölüm olsun sizin canınıza. Ölüm olsun deyil, baxıram yarım saat ərzində 650 nəfər yazdı. 10 dənə profildən yazılıb. Hərəsi bir 30 dəfə, 40 dəfə yazdı, işi tamam olandı falan öz yerinə. Yenə deyirəm ki, heç nə demirəm, sadəcə. Siz olun, siz şərəfsiz, ləyaqətsiz, vicdansız, namussuz, Əli Nağıyev, Vilayət Eyvazov olun, siz olun, İlham Əliyev, biz olaq şərəfli, ləyaqətli, vicdanlı ailə. Görün, o boyda ölkə, əlinə pul var, Gürcistanı gecirdirirsiniz, Ukraynanı verməsən də, Rusiyaya verirsiniz, məsələn deyirəm də, indi olabsın ki, adımdan çıxar demirəm, Rusiyada kilsə təmir etdirirsiniz, nə bilim, Pakistanda məktəb tikdirirsiniz, orada ona verirsiniz, burada batmış yer verirsiniz, burada adam daha verirsiniz, hamısına verirsiniz, amma bizə ki, güc gələ bilmirsiniz. Gürcistanı nə edirsən, bizi ki, sustura bilmirsiniz. Gördünüz ki, İlham Əliyev, sənin xalqın pulu ilə, Vilayət Eyvazov, Əli Nağıyev, xalqın pulu ilə kişi olmağa çalışdığınız yetmir sizə. Milyardlar qazana bilərsiniz, oğurlaya bilərsiniz. Amma sizin qazanmadığınız, sizin oğurladığınız xalqın pulu, ən azı Tofiq Yaqubluları, Əfqan Sadıqovları, Sevinci, Rüfət Səfərovu, bu siyasi məhbusları, doğru da Azərbaycan həbsxanaları susturub sındıra bilmirsiniz ki. Bacarmayacaqsınız da. Çünki namussuz adam xalqın pulu ilə namuslu insanları, şərəfli insanları satın ala bilməz, sustura bilməz. Hələli bu qədər. Bundan sonra da davam edir, daha güclü davam edir. Daha da güclü, daha da inadla, daha da ruhla, daha da vicdanla, daha da təmiz kişi kimi
Baxmayaraq ki, İlham Əliyevdə qeyrət, namus yoxdur, Əli Nağıyevdə vilayətdə yoxdur. Amma biz özümüzə məxsus tərzdə kişi kimi gedəcəyik. Oğraşın da üstünə, İlhamın da üstünə, Əli Nağıyevin üstünə ləyaqətlə kişi kimi gedəcəyik. Bu bizim xarakterimizdir, bu bizim döyüş yolumuzdur, bu bizim ləyaqətimizdir, mübarizəmizdir. Hələlik, sağ olun.